Salam dostlar, bugün ikinci HTML dərsinə başlamış oluruq. Bugünkü HTML dərsimizdə mən sizlərə bir necə link düzəltmək olduğunu düzəltməyi öyrədəcəm. Yenə də Notepad+ proqramını açdıqdan sonra fayl menüsünün new əmrini seçirik. Yeni mətn bölgəsi açılır və gördüyünüz kimi yeni bir bəzi səhifə açıldı. Bu səhifə açıldıqdan sonra əvvəlki dərsimizdə dediyim kimi language bölməsindən HTML seçirik və bundan sonra öz kodlarımızı buraya yazırıq. HTML-in ana kodları olan HTML və body'ni buraya daxil edirik və bütün kodlarımızı pozitivlər arasında yazılmış olacaq. Bunu da əvvəlki dərsimizdə söyləyəcəm. Bugünkü dərsimizdə mən sizlərə bayaq da vurguladığım kimi necə kod düzəltmək olur onu göstərəcəm. Bunun üçün A href bərabərdir dırnaq işarəsi içərisində. Bura isə bizim kodumuz, linkimizi buraya yazacaq. Məsələn üçün mən yazılımın üstünə vuranda hara getməsini istəyirəm. Məsələn üçün mən istəyirəm ki mənim vurduğum kod prosoft.blogspot.com-a gitsin. Yazdıqdan sonra ctrl işarəsi ilə bağlayırıq və burada linkimizin adını yazırıq. Bizim səhifə adı Prosoft olduğunu burada qeyd edirik. Və bunu Ctrl-S ilə yaddaşa veririk. Yenə mən işarəsindən yaddaşa verirəm. Siz istədiyiniz yerə yaddaşa verə bilərsiniz. Yaddaşa verdikdən sonra run bölməsindən launcher program bölməsinə daxil oluruq. Və gördüyünüz kimi ekranda belə bir yazı meydana çıxdı və burada bildiyimiz kimi link yazısıdır və bunun üstünə vurduqda biz prosoft.blogspot.com-a getməliyik. Bəli, gördüyünüz kimi bizim linkimiz istədi və bizim öz blogumuza daxil olmuş oldu. Bugünkü dərsimiz bu qədər. Növbəti dərslərdə görüşmək ümidi ilə sağ olun.